Uşaqlar hər şeydən əvvəl çox böyük sosial-iqtisadi çətinliklərlə üzləşmişdilər və ona görə də ailəyə dəstək olmaq üçün bu uşaqlar yaşından tez böyüyüb əmək fəaliyyətində məşğul olmağa, ailənin dolanışığına yardım etməyə məcbur olmuşdular. O uşaqların uşaqlığı, gəncliyi digər uşaqlarla Olmayıb. müqayisə oluna bilməz. Onların uşaqlığı, gəncliyi olmayıb. Və təbii ki, bu da insanın psixologiyasına, uşaqların psixologiyasına çox böyük təsir edib. Ən böyük problemlərdən biri və əminəm ki, hələ bu gün də o problemlər aktualdır və bu gün də hətta o istiqamətdə reabilitasiya tədbirlərinə ehtiyac var. Həmin uşaqlar, yeniyetmələr, gənclər cavabın bilmədikləri, nə baş verdiyini aydınlaşdıra bilmədikləri bir çətinliklə üzləşmişlər. Uşaqlar bilmir ki, nə üçün onlar dünənləri oynadıkları yerdən qəfildən birdən-birə köçüb getməyə məcbur olublar. Necə olub ki, bunlar rahat evlərini, rahat həyatlarını qəfildən çadır şəhərciklərinə dəyişiblər, vaqonlarda yaşamağa məcbur olublar, bir neçə dəfə köç eləməyə məcbur olublar. Gəncliyi 90-cı illərə düşən, o qanlı qadalı vəziyyətlə üzləşən, özlərindən asılı olmadan yaşayış yerlərini dəyişməyə məcbur olan, beyinlərində çoxlu suallar olsa da onların cavabını tapa bilməyən uşaqların bu günləri bir təsəlli yeri var, torpaqlarımız azaddır. Amma bu da o demək deyil ki, artıq biz Birinci Qarabağ müharibəsində erməni işğalı nəticəsində insanlarımıza, xüsusən də uşaqlarımıza dəymiş psixoloji sarsıntıları tam reabilitasiya eləyə, onun fəsadlarını aradan qaldıra bilmişik.